silah və idarə etmədən asılı olacaq ki, Ukrayna ordusu cənubu ümumiyyətlə bütün işğalda olan torpaqlarını azad etsin. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şam Emin sizinləyəm. Qonağım isə siyasi analitik Teymur Qasımlıdır. Teymur bəy, xoş gördük sizi. Xoş gördük Şamo bəy. Sizi izləyicilər salamlayıram. Fürsətdən də istifadə edib sizin və bütün Azərbaycan Respublikasının vətəndaşlarının qurban bayramı mübarək. Təşəkkür edirəm Teymur bəy. Teymur bəy, artıq 5-ci aydır ki, Rusiyanın qoşunları Ukraynanın ərazilərində ağır şiddətli döyüşlər aparmaqda davam edir. Hazırda Ukrayna ordusunun mövqelərini necə dəyərləndirirsiniz? Döyüş bölgələrində vəziyyət Ukraynanın xeyrinə dəyişib, yoxsa necə? Ümumiyyətlə, bu son zamanlar Rusiya-Ukrayna müharibəsi ətrafında maraqlı hadisələr baş verir. Dünənlərim, demək ki, mənim diqqətimi bir məsələ cəlb elədi ki, bilirsiniz, ondan əvvəl Putin demişdi ki, biz hələ müharibəyə başlamamışıq. Dünənlərimdə bir imza atıb Şamo bəy, Ukrayna Respublikasının vətəndaşlarının Rusiya vətəndaşlığını almasını asanlaşdıran bir qanun imzalanıb. Bu mənim çox diqqətimi cəlb elədi. Rusiya-Ukrayna müharibəsi ətrafında çox, bu Xerson bilirsiniz, işğal altında da digər bölgələr, çox təəssüf olsun ki, Rusiya Federasiyası dövləti, ordusu günahsız insanları qətl eləməkdə davam edir. Ancaq dünənləri mövqeylər baxımından hələ ki, balanslı gedir. Düzdür, Rusiya iddialar var, təsdiqlənməsə də Ukraynanın bir çox ərazilərini işğal edib, yeni ərazilərdən söhbət gedir. Ancaq dünənlərin Vladimir Zelenski əmir imzalayıb, cənubu azad etmək üçün plan hazırlanması tapşırığı verib və plan əsasında Ukrayna ordusunun hücum və dönüş edəcəyinə Cümaniliyyətlə düşünürəm ki, və belə də olacaq. Çünki silahlar gəlir, təlimlər keçirilir və Ukrayna bilirsiniz, Vladimir Zelenski səfirləri yeri çəkdi və maraqlı siyasi proseslər başlayıb və indi təsdiqlənməsə də iddialar düzdür, səhvdirsə də Xersonun da azad olunduğu iddiaları var. Amma rəsmi... Bəli, sosial şəbəkələr... Bəli, amma mən dünənlərim ehtiyatlı olan, demək, polkovnik leytinant hal-hazırda demək, Vladimir Zelenski müşaviri Aristovic, Alexey Aristovic hələ ki bunu təsdiqləmir. Ona görə biz sizlə keçən dəfə ki müsahibələrimizdə demişdik ki, üzü avqusta doğru Rusiya-Ukrayna müharibəsində Ukraynanın xeyrinə dönüş nöqtəsi olacaq. Ukrayna ordusunun Zelenskinin tapşırıqlarını yerinə yetirməyə gücü iradəsi yetəcəyim sizcə? Yəni, əsas bu, Şamo bəy, bu əmri dünənlərin verib, biz əsas burada müharibənin idarə olunmasıdır, əsas əməliyyatın düzgün qurulmasıdır və icra edilməsindən ibarətdir. Və bir də Ukrayna tərəfi bu günlərimdə iddialarından, yəni belə fikirlər bildirir ki, bizə ağır silahlar, hələ ki istədiyimiz silahları vermirlər. Ona görə də yəqin ki, bu ağır silahlar da gəlir, silah və idarə etmədən asılı olacaq ki, Ukrayna ordusu cənubu ümumiyyətlə bütün işğalda olan torpaqlarını azad etsin. Rus ordusunun fəallik və itaətsizlik etdiyi barədə Amerika Müharibə Araşdırmaları İnstitutu məlumat yayıb, Teymur bəy. Sizcə bu məlumat nə dərəcədə həqiqət əks etdirir? Məlumata görə, Rus silahlı qüvvələrinin şəxsi heyətində fəraillik və itaətsizlik halları artır. Ümumiyyətlə, Şamo bəy, gəlin bu məsələyə biraz da baş geniş də elə cavab verməyə icazə versəniz. Bu yaxınlarda o ölən ananların bir icazəsiz mitinq olub. Bir qrup var ki, bunları hələ Rusiyanın özünün belə kəşfiyyatı tapa bilmir. Hərbi komissarlıqları yandırır, yəni Rusiya Federasiyasının ərazisində. İkincisi, o fərarilik məsələsi həqiqətən də düzgündür. Özü də Şamo bəy, maraqlı bir tərəfi var ki, küçədə, yəni insanlar küçədə gəzən vaxtı, gedən vaxtı gəlirlər, hərbi komissarlığın işçiləri insanları zorla ön cəbhəyə aparırlar. İddialar da var ki, rəsmi təsdiqlənməsə də, bu aparılan, ön cəbhəyə aparılan insanların çoxu da müsəlmanlardır. Qafqaz kökənli digər insanlar aparılır. Məsəl üçün, bu yaxınlarda bir Azərbaycan Respublikasının Azərbaycanlı vətəndaş
həmin bu Rus-Ukrayna müharibəsində Rusiya tərəfdən döyüşən həlak oldu. Yəni maraqlı hadisələr var və tamamilə o fəraliyyətlə bağlı fikirlər səslənilir. Mənim o diqqətimi cəlb edən həmin o 4-5 o qrup var ki, onlar hərbi komissarlıqları yandırırlar. Ehtiyatda olan generalların yenidən çağırılıb, bu da çox maraqlıdır ki, o boyda Rusiya silahlı qüvvələrinin ən dünyanın özünün güclü ordusu sayan silahlı qüvvələr, yəni bu qədər general belə deyək, generalitəsi olan bir ordunun ehtiyatda olan niyə generallar çağırılır? Bu çox maraqlıdır. Və ona əsasən də gedir. Ona görə də o fərarilik idarə etmədə də problemlər var. Amma müharibənin ilk günlərinə baxanda görsənəm bundan ibarətdir ki, Rusiya silahlı qüvvələrində müəyyən idarə etmədə normallaşma var. Teymur bəy, elə Ukrayna müharibəsindən əlaqəli digər bir sualım var. NATO-nun son sammitində bilirsiniz ki, Rusiya və Çin bəyanatda qeyd olundu təhlükəli ölkələr olaraq. Bu günlərdə isə Amerika dövlət katibi Antony Blinken belə bir bəyanat verib ki, Rusiya və Çin mövcud dünya nizamını öz maraqları naminə dəyişməyə çalışırlar və Vaşinqton buna qarşı çıxmaq niyyətindədir. Bu bəyanatdan da göstərilir ki, dünya 3 ölkənin Rusiya, Çin bir tərəfdə, digər tərəfdə isə ABŞ-ın mübarizəsi nəticəsində çox gərgin problemlər, müharibələr yaşaya bilər. Sizcə bu dərinləşən proses nəticəsində hansı ölkələrə müharibələr sıçraya bilər? Şaman bəy, Madrid zirvəsi maraqlı zirvə oldu. NATO-nun Madrid zirvəsi, İsveçin, Finlandiyanın üzvlük məsələsi, Türkiyənin orada maraqlı mövqeyi oldu və sizin dediyiniz kimi NATO-nun yekun bəyanatında Rusiya təhdid, düşmən, Çin isə təhdid olunacaqlar siyasına salındı, maraqlıdır. Təbii ki, mən bunu düşünürəm ki, Çinin təhdid olunacaqlar siyasına salınmasına ABŞ-ın dəstəklə olub. Rusiya mı artıq açıqdan açıqa düşmən mövqeyində oldu. Sizin o dediyiniz fikirlə Blinken'in mövqeyinə mən də tanışam. Məsəl üçün, baxın, Şırlanqada bir çevriş oldu. Qanada maraqlı hadisələr baş verir. Şimali Makedoniyada insanlar çölə tökülüb. Çinlə Pakistan hərbi təlimlər keçirdir. Bəli, bu proseslər var. Mən Rusiya ilə Çinin müttəfiqliyinə birlikdə hərəkət etməsinə zərurət hesab eləyirəm. Çünki hazırki vəziyyətdə bəli, Çin ABŞ-ın istəmədiyi siyasi proseslər aparır. ABŞ-ın istəmədiyi siyasi oyunlar qurur. Yaxın şərqə gəlir, İraqa gəlir, Suriya məsələsinə gəlir. Asiya sakit regionunda maraqlı siyasi gelişir. Çünki Asiya sakit regionunun da önəmli faktordan biridir Çin. Necə ki, Monroe doktrinası ilə ABŞ deyirdi bura, Amerika, Latin Amerikası, Amerika qitəsi mənim baxçamdır. Çin də deyir ki, burada mənim bölgəmdir, bura heç kim gəlməsin. Amma orada hal-hazırda ABŞ, Rusiya önəmli oyunçular olub. Burada bir məsələ bundan ibarətdir ki, sualınıza onu cavab verir. Burada hər hamiyə tərəf seçmə bildirilib. Məsəl üçün, bilirsiniz ki, Çin, Rusiya, Hindistan bir ittifaqı da var. Baxmayaraq, Hindistandan Çinin münasibətləri çox normal deyil, gərgindir. Bəli, burada hərə bir tərəfini seçərək yeni bir soyuq müharibə artıq başlayıb bunun ərəfəsindədir. Amma Rusiya-Çin müttəfiqliyinin hansısa müharibəyə yatırıb çıxardacağına, yəni Rus-Ukrayna müharibəsindən kənar bir müharibəyə yatırıb çıxardacağına inanmıram. Sadəcə burada bir strateji oyun gedir. Ola bilsin ki, Tayvan ətrafında Çinin hər hansısa bir əməliyyatlar apara bilər və aparmağı da düşünür. Çünki o hər gün ora silahlar, ağır texnikalar, Tayvanın hava məkanını özlərin Tayvanın rəsmi hökumətinin dediyinə əsasən Çinin hərbi hava qüvvələri pozur. Belə bir Rus-Ukrayna müharibəsini istifadə edir Tayvan məsələsini bitirmək istəyir Çin. Amma Çin üzdə görsənsə də Rusiya müttəfiqdir. Bu belədir. Ancaq pərdə arxasında Çin tam Rusiyanın yanında deyil. Sanksiyalar məsələsində
Qorxulç şirkətləri, böyük kapitallar var, pulları var, sanksiyalara qoşula bilər, buna sanksiya gəlir. Ona görə Çin ehtiyatlı oynayır, həm ABŞ-dan balanslı siyasətini aparır, həm də Rusiya ilə. Siz diqqət elədirsə, Madrid zirvəsində Çini təhdidlər siyasətini sağlayır. Niyə ABŞ? Çünki ona görə sağlayır ki, tam da bu təhdid eləyə-eləyə, Çinə qarşı sanksiyalara qoya-qoya təzyiq edib Rusiyaya tərəf çəkmək istəmir. Ona görə də həm Rusiya-Ukrayna müharibəsi, Rusiya-Ukrayna müharibəsi bitdikdən sonra da dünya nizamında əlbəttə ki, Çin, Rusiya, ABŞ üçbucaq olacaq. Ancaq Çin, Rusiyanın da daimi müttəfiqliyi mümkün görsənmir. Teymur bəy, bu gedən proseslər fonunda Türkiyədə, Yaxın Şərqdə, Orta Asiyada, eyni zamanda Cənubi Qafqazda öz manevr imkanlarını genişləndirməyə çalışır. Bu baxımdan hansı ki dünyada öz maraqları naminə gərgin mübarizə edir dediyim kimi Türkiyəni Yunanistanla müharibəyə sürükləyə bilərlərmi ki regionda zəifləsin? Yox Şamo bəy, mən elə düşünmürəm. Onun icazə verin buna da biraz geniş cavab verək. Bilirsiniz ki Yunanistan çox böyük mədəniyyətə sahib bir xalqdır, millətdir, Yunan mədəniyyəti. Sonra bu mədəniyyət dağıldı. Bu dövlət yarandı, Bizans imperiyası, Bizans imperiyası da Osmanlı tərəfindən fəth olundu və uzun müddət Yunanistan demək Osmanlının tərkibində olub. Sonradan 19-cu əsrdə Çar Rusiyası İngiltərənin dəstəyi ilə, bax, Çar Rusiyası İngiltərə əsas bunlar Yunanistanı Osmanlıdan qopartmaq üçün iş görüblər, Fransada bu işin içində var, müstəqil oldu Yunanistan. Və Yunanistan müstəqil olduğu gündən 2022-ci ilə qədər Türkiyəyə qarşı düşmənçilik eləyib. Necə ki ermənilər Şamo bəy böyük bir xəstəliyə tutulublar. Böyük Ermənistan qurmaq dənizdən dənizə. Yunanistan da o ideologiyaya məxsusdur. Miguel Hidalgo deyirlər Yunanlarda. Böyük Yunanistan, hətta Anadolu'nu belə istəyirlər ki, bura Yunanistan torpağıdır. Bunu istəyir və bugünə kimi olub və nəhayət qurtuluş müharibəsi olub bilirsiniz. Qurtuluş müharibəsində də Türkiyə, yəni yenə Fransa, İngiltərə, Yunanistanı Türkiyənin üzərinə salıb və Türkiyə dövləti qalib gəlib. Türkiyə dövləti qurulduqdan sonra Atatürk'ün yurtda, sülh, cihanda barış fikrinə əsasən Türkiyə Yunanistanın normal münasibətdə qurulmağa çalışıblar. 50-ci illərdən, 2-ci dünya müharibəsindən sonra isə Yunanistanla Türkiyə baş tutan xəttində olub, hər ikisinin NATO-ya paralel üzv eləyib, demək baş tutan və buna uyğun da proseslər davam bilirsiniz sonra Kıbrıs məsələsi olub, bu digər məsələ. Bir məsələni sizə bildirmək istəyirəm ki, həm Yunanistan hökuməti, dəxli yoxdur indiki keçmiş, həm də Türkiyə hökuməti həmişə Türkiyə-Yunanistan arasında gərginlikləri daxili publik üçün oynayıblar, daxili auditoriya üçün oynayıblar. Bundan istifadə ediblər. Məsəl üçün, Yunanistanın indiki baş naziri də Türkiyə gərginliyindən yaxşı istifadə edib Yunandakı daxili auditoriyanı sakitləşdirir. Niyə? Pandemiya ki, iqtisadiyyatına zərərlər vurub. Yunanistana turist axını zəifləyib. İqtisadiyyatda problemlər var. Buna uyğun bir düşmənçilik, bir gərginlikdən istifadə edərək. O, tarixi böyüdə bu belə olub. İndiki məqamda isə Türkiyə ilə Yunanistanın arasında müharibənin olacağına mən düşünmürəm, gözlənilmir. Birincisi buna Vaşıqdon icazə verməz. Hal-hazırda Rusiya-Ukrayna müharibəsi getirir və düşünmürəm ki, Türkiyə ilə Yunanistan dövlətləri də bu müharibə üçün hər hansısa bir ortam yaradıb, bunun üçün yerlərə gedirlər. Mümkündür. Sadəcə necə olubsa, Türkiyə, Yunanistan arasında münasibətdə gərginlik söz diplomatiya çərçivəsində olacaq və siz bilirsiniz ki, Madrid zirvəsindən sonra da Yunanistanın baş naziri qəribə maraqlı açıqlamalar verir Türkiyə ilə bağlı ki, yəni digər məsələlərlə bağlı. Ona görə də mən düşünmürəm, hə, burada bir məsələ var ki, önəmli faktor olub yaxın şərqdə Türkiyə. Son zamanlar Türkiyənin Aralıq və Ege dənizindəki axtarışlar aparır, qaz, neft, qaz ehtiyatları var. Türk Yunanistanın İsraillə müttəfiqliyi, Yunanistanın Misirlə müttəfiqliyi var ki, Türkiyəyə qarşı bəzi proseslər aparırlar.
Bu faktörden ABŞ istifadə edərək Türkiyəni kənardan qoyub Yunanistanı o bölgədə önəmli bir dövlət oyunçu aktor eləmək istəyir. Orada müəyyən hərbi bazalar yaradır və bu hərbi bazalarda da ad var ki, Rusiyanın nəzarətidir. Təbii Türkiyənin nəzarəti də var, Rusiyanın nəzarətidir. Ona görə də Türkiyə-Yunanistan münasibətləri, gərginliklər hər zaman olacaq, amma müharibə səviyyəsində qalxmayacaq. Türkiyədən söz düşmüşkən, bu günlərdə bilirsiniz ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Ermənistan Baş Naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Bu telefon danışığının Türkiyə-Ermənistan münasibətlərinin normallaşması baxımından nə kimi əhəmiyyəti var sizcə? Bilirsiniz ki, Türkiyə ilə Ermənistan arasında münasibətlər dövlətlər səviyyəsində 91-ci ildə qurulub. Turqut Özal vaxtı Türkiyə Ermənistanı tanıyıb, sərhədlər açıq olub. Sonradan iki səbəbə görə Türkiyə Ermənistan sərhədləri bağlanıb. Birinci səbəb Ermənistanın Türkiyədən torpaq iddiaları, saxta soyqırım məsələsi və ikinci səbəb də Kəlbəcərin işğalından sonra Süleyman Dəmrəl hakimiyyəti Ermənistanla münasibətləri kəsib, dayandırılıb. Ancaq bir məsələni bildirmək istəyirəm ki, dünyaya ermənilər hamısı Osmanlıdan səfərlənib, Osmanlıdan gedib. Amerikaya bir çox ermənilərin əsas təməli Osmanlıdan, Amerika qitəsinə, Uruguaya, Paraguaya, Argentina və digər ölkələrə gedib. Ermənilər Türkiyə cəmiyyətində, həm Osmanlıda yerli xalqlardan biri olub, yerli vətəndaş olublar, indi də önəmli nüfuza sahibdirlər. Hazırki Ermənistandan Şamobəy Türkiyədə nə qədər erməni yaşayır? Ermənilərin İstanbul şəhərində 4 məktəbi var, 2 futbol komandası, 3 qəzeti var, umut kilsələri var. Bu məsələni də bildirmək istəyirəm ki, Türkiyədəki ermənilər tarixi boyu sol cünahın nümayəndələri olublar. Həmişə Türkiyənin sol cünahına dəstək veriblər. İstanbulun Ədalar deyilən bir bölgəsi var, oranın bələdiyyəsi seçilmək istəyirsənsə, orada mütləq ermənilərin səsini almalısın, çünki o adada ermənilərin sayı çoxluğu çoxdur və hal-hazırda o adanın bələdiyyəsinin sədri CHP-nin əlindədir. Yəni, bunları niyə demək istəyirəm? Türkiyə-Ermənistan münasibətləri baxmayaraq sərhədlər bağlı olub 93-dən, amma müəyyən getdiyə gəlişir olur və zaman-zaman da Türkiyə ilə Ermənistan arasında müzakirə olur, məsələn 2000-ci ildə olur. Məsəl üçün 2002-də tarixçilər arasında olub, Viyana'da olub və nəhayət bilirsiniz ki, 2009-cu ildə Sürix protokolu məsələsi var idi ki, Vaşinqtonun da xeyir duası dəstəyi ilə Türkiyə hökumətinin rəhbərliyi onu keçirmək, o planı həyata keçirdirdi. İndi hal-hazırda müxalifətdə olan iki siyasi partiyanın sədri Əhməd Davudoğlu Əli Balbazan da həmin bu Sürix protokolunun iştirakçılarından və oyunçularından biriydi və çox təsbir olsun ki, o proses dayandı. Dayanmasının birinci önəmli səbəbi bizim torpaqlarımız işğal altında idi. O dönəm Azərbaycanın milli maraqlarına zidd idi və orada başqa məsələlər var idi və bu iş düzəlmədi. Bizim 44 günlük vətən müharibəsindən sonra isə demək, Türk-Ermənistan münasibəti normallaşması bizim də xeyrimizədir, Türkiyənin də xeyrinədir. Cənubi Qafqazda geosiyasi vəziyyətin dəyişməsi, kimlərsə düşünür ki, bu normallaşma Ermənistanı Rusiyadan qopardı, bizi qərbə doğru aparacaq, mən biraz buna düşünmürəm. Ancaq Türk-Ermənistan normal münasibətləri hal-hazırda 2009-cu ilə baxanda Şamobəy Azərbaycan Respublikasının dövlətinin maraqları çərçivəsində gedir və biz də bunu dəstəkləyirik və bilirsiniz, müzakirələr olub. Önəmli bir diplomatı Sərdar Qılıcı təyin edir. Sərdar Qılıcı sol kökənli bir insandır. Atası uzun müddət CHP-də millət vəkili olub. Maraqlı bir diplomatdır. Maraqlı siyasi prosesləri var. Ermənistana, ermənilərə baxışı da fərqlidir. Və müzakirələr gedir. Bəli, bu əvvəlki müzakirələrdə bu sonuncu bu müzakirə bilirsiniz ki, Türkiyə-Ermənistan arasında sərhəd məsələsi, sərhədlərin açılması məsələsi müzakirə olundu və orada bizim mətbuatımızda bəzi məsələlər səhv qoyuldu. Sərhəd açılması yox, digər üçüncü bir ölkənin vətəndaşı Türkiyənin sərhədini Ermənistana keçə bilər, Ermənistandan da Türkiyəyə keçə bilər. Belə bir razılaşma əldə olundu. Dünənki Erdoğanın
Paşinyanla görüşünü de hem Rusya-Ukrayna müharibəsi ərəfəsində bu Türkiyə-Rusiya münasibətləri və bu normallaşma çərçivəsində də götürmək olur. Amma Paşinyan Erdoğanı Qurban Bayramı münasibətlə təbrik edib, Erdoğan onların bir bayramı var. Demək, onunla bağlı bu zaman-zaman bu telefon danışıqları pərdə arxası, önündə də olur bunun bəzənində mətbuata ötürülmür, deyilmir. Ona görə də bu normallaşma prosesi davam edir. Ancaq Azərbaycan ilə Ermənistan arasında hələ əldə olunmamış, razılaşdırılmamış məsələlər var, Zəngəzur dəhlizi, digər məsələlər var. Ona görə də addım-addım yavaş-yavaş gedir və ən önəmlisi də ki, bu prosesin Rusiya tam nə dərəcədə imkan verəcək? Bəli, Rusiya üzrə deyir ki, biz Türk-Ermənistan münasibətlərinin açılmasını istəyirik, normallaşmasını istəyirik. O cümlədən də Şamil bəy Ermənistanın bilirsiniz, daxildəki revanşist qüvvələr var, milliyyətçi qruplar var. Bu qruplarda bu normallaşmanın əleyhinədir. Ona görə də proses bundan sonrakı prosesləri izləmək lazımdır. Bir daha təkrar eləyirəm. 2009-cu ilə baxanda Türkiyə-Ermənistan münasibəti normallaşması hazır ki, gedən situasiyaya nəzər Azərbaycan dövlətinin milli maraqlarına uyğundur. O dönəmdə bizə məlumat verilmirdi. Orada gedən indi verilir və biz də bunu dəstəkləyirik. Ancaq hələ ki, bunun tam yüksək səviyyədə olacağına inanmıram. Bizim Ermənistanla hələ həll olunmayan məsələlərimiz var. Bu normallaşma inanıram ki, Azərbaycanın problemlərinin həll olunmasında dəstək olacaq. Yəni, düşünmək olarmı ki, bundan sonra Azərbaycanla da münasibətlər müsbət istiqamətdə davam edəcək, sonda sülh müqaviləsi imzalanacaq? Ola bilər, amma bizim hələlik Ermənistan dövləti ilə bir-birimizin əsas Ermənistan-Azərbaycan ərazi bütövlüyünü, suverenliyini hələ ki tanımır. Bizim Ermənistanla böyük problemlərimiz var, sərhəd delimitasiya, mina, böyük problemlərimiz həll olunmamış var. Bunlar həll olunduqdan sonra sülh müqaviləsi imzalanır və bir normallaşma ola bilər. Hələ ki, mən bizim Azərbaycanla Ermənistan arasında sülhün imzalanacağını, normallaşacağına inanmıram. Teymur bəy, son olaraq bir məsələyə diqqət çəkmək istəyirəm. Hansı ki, bugün hər bir insanı narahat edən məsələdir, qazilərin intiharı. Sosial şəbəkədə çox ciddi etirazlarla qarşılanıb. Bilirsiniz ki, bu günlərdə Sabirabad rayonunda özünə od vuran Elvin Cəfarov artıq vəfat edib və bu sosial şəbəkədə çox ciddi etirazlara səbəb olur ki, məmurlar qazilərin intiharına gətirib çıxarır, məmurların laqeydliyi, bicanəliyi daha doğrusu. Siz bir istimai siyasi şəxs olaraq bu məsələyə münasibətiniz necədir? Məmurların qazilərə, müharibə iştirakçılarına münasibəti necə tənzimlənməlidir? Niyə Azərbaycanın torpaqlarını işğaldan azad edən bu müharibə iştirakçılarına, qazilərə qarşı bu cür laqeydlik vasitəcək? Demək, Şamil bəy, istər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində və yaxud da vətən müharibəsində döyüşən, həlak olan, şəhid olan bütün zabit əsgərlərimizə Allah rəhmət eləsin. Bizim 1-ci Qarabağ müharibəsindəki insanları da unutmaq olmaz. Onlar əli yalın Erməniyə qarşı 88-dən 94-ə kimi şərəflə döyüşüblər. Və o cümlədən də 2-ci Qarabağ müharibəsində, vətən müharibəsində bütün Azərbaycan xalqı zabitli, gizirli, sıravisi, ali başqamanların ətrafında birləşərək tarix yazmışıq. Və bu tarixin bütün dünya xalqları, dünya millətləri bizlə danışır. Pentagonun bizim Şuşanı azad edilməyimizlə bağlı, hərbi əməliyyatımızla bağlı strategiyamızdan dərslər keçirilir, məqalələr yazılır. Yəni, bunu niyə demək istəyirəm? Biz qalib gəldik. Ondan sonra Azərbaycan Respublikasının dövləti, hökuməti, qazilərin sosial durumları bağlı da fərmanlar imzalandı. Bir çox qazilərimizə bununla bağlı dəstək olundu. Həm veteranlı qazi kimi əmək haqlarının verilməsi, birisi 80 manat və digər bir çoxlarına medal verilməsi digər məsələ oldu. Bəli, mən də çox təəssüf hiss edirəm ki, Şamil bəy, müharibəmiz bitdikdən sonra, baxmayaraq ki, hər an biz yenə dövlətimizin rəhbəri deyir, antiterror əməliyyatları da başlaya bilirik, bir çox qazilərimiz intihar edir. Bu intiharın bir çoxunun, Şamil bəy,
sizlə razıyam ki, haqsızlıq məmur özbaşınalığına qarşı bir çoxun psixoloji problemlərinə görə, müharibədə aldıqları travma zədələrə görə intihar edirlər. Son zamanlar isə mən sizlə razıyam, cəmiyyətdə müəyyən qazilərə qarşı, bu ümumiyyətlə qaziləri haqqında şikayətlər çoxdur, cəmiyyət bölünüb, bu müəyyən. Və ona görə də mən düşünürəm ki, istər qazilər olsun, istər sıravi vətəndaş olsun, istər digər təbəqənin insanları olsun, Azərbaycan Respublikasının dövlətin strukturunda, hər dövlət qulluqsa, hökumətində oturan insanlar qazilərdən tutmuş digər insanlara qarşı belə deyə soyuq münasibət bəsləməməlidir. Azərbaycan Respublikasının dövlətinin rəhbərinin imzaladığı fərmanlara uyğun qazilərə yardım edilməlidir. Onları intihar həddinə gətirib çıxarılmamalıdır. Ona görə də mən buna qarşı həm addımlar atılması istəyirəm və ümumiyyətlə bu qazilərdən tutmuş bütün insanlara qarşı bu laqeydlik, biganəliyi aradan götürülməsini istəyirəm. Çox sağ olun, Teymur bəy. Siz sağ olun.